Qəzzada saxlanılan girovların azad edilməsi ilə bağlı İsraillə Həmas arasında aparılan danışıqlar da lana dirənib. Buna İsrail tərəfinin daima ateşkəsə razılıq verməməsi səbəb olub. Bu barədə Financial Times qəzeti məlumat yayıb. Qəzet yazır ki, danışıqlarda vasitəçi kimi çıxış edən Qətərin sonuncu təklifi döyüşlərə bir aylıq ara verilməsini, bu müddət ərzində girovların İsraildə saxlanılan fələstinli məhbuslarla mübadiləsini nəzərdə tuturdu. Rəsmi Doha müvəqqəti ateşkəsin daima ateşkəs şərtlərinin müzakirəsinə şərait yaradacağını ümid edirdi. Lakin İsrail daima ateşkəs təklifini rədd edib. Financial Times yazır ki, hazırda vasitəçilər İsrail tərəfini fikrindən daşındırmağa çalışır. Hərbi əməliyyatlar isə davam edir. İsrail ordusu Xan Yunisin mərkəzində intensiv döyüşlərin getdiyini bildirir. Ordunun mətbuat xidmətinin yaydığı məlumata görə, son sutkada Xan Yunisdə Həmasın bir neçə obyektinə zərbələr indirilib. Vurulmuş hədəflər arasında silahlıların istifadə etdiyi evlər, silah sursat anbarları, müşahidə məntəqələri olub. Qəzzanın şimalında isə minalanmış tikili və tunel aşkar edilib. Əməliyyatlar zamanı onlarla Həmas silahlısının zərərsizləşdirildiyi bildirilir. Fərdə Abbasova, ATV Xəbər.